Təzəkənd kəndində göz açdı Səddam. Dünyaya səs saldı, söylədi varam. Ələdin kişiyə güc qüvvət gəldi. O günkü Səddamı dünyaya gəldi. O gəldi dünyaya qəhrəman kimi. Silinsin göz yaşı qalmasın nəmi. Anamız solmasın, gözü dolmasın. Şəhid qardaşlarım qanı yerdə qalmasın. Səddam dostlarından çox fərqlənirdi. Torpaq həsrətindən kədərlənirdi. Qarabağ torpağın azad etmək üçün silaha sarılıb qürrələnirdi. O qəlbi saf təmiz cəsarəti ilə, hörmət qazanmışdı şücayəti ilə, hər kəsə nümunə rəşadəti ilə. Qəlblərdə yaşayır qalacaq Səddam. Əbədi tarixdə qalacaq Səddam. Ali baş komandan vur əmri verdi, İgid əskərlərə cəsarət verdi, Səddam da atıldı qanlı döyüşə. Yer göy titrəyirdi, haydi döyüşək. Mənfur düşmənlərə qan uddurarak, düşmən mövqeyini məhv edir Səddam, vətənin dar günü qəlbini üzür, onun təmiz ruhu Şuşanı gəzir. Onun xəyalları, arzusu vardı. Qurduğu xəyallar yarımçıq qaldı. Səddam çarpışırdı, o vuruşurdu. Qəzəbdən yanırdı, o alışırdı. O çətin məqamda qorxmur, çəkinmir. Düşmən qorxusundan gözə görünmür. Gizlənir tülküdək, pusquda durur. Namərd snayperlə Səddamı vurur. Snayper zərbəsi Səddamı yıxmır, qanlı döyüşlərdə irəli gedir. Snayper bu dəfə alnından dəyir. Onun cəsur ruhu yerə əyilmir. Onun gözlərində düşmən bir heçdir. Vətəni uğrunda canından keçdi. Onun bahar ömrü xəzana döndü. Xəzanla dünyadan köç etdi Səddam. O yiğit qəhrəman, o ant yerimiz. Yeni ad qazandı şəhidim Səddam. Sən qürur verirsən ləyaqətinlə. Təzəkənd fəxr edir şücayətinlə. Döyüşə başladın Allahu Əkbər. Sənin cəsarətin dillərdə əzbər. Sən bu torpaqlarda sakit rahat yat. Qarabağ bizimdir, bizimdir Səddam. Ələddin kişinin kövrək ürəyi, getmişdi evinin arxa dirəyi, kəş yenə görəydi oğlu Səddamı. Hər kəsi yandırır, yoxdur Səddamı. O nurlu siması getmiş gözündən, ana da ağlayır, darıxır Səddam. Hər qapı açılıb bağlanan zaman ananın gözləri yollara baxır. Səddamsız bu dünya zindandır axı. Bibilər toyunu gözləyən zaman, fələk yol vermədi, dayandı zaman. Nə yaman olurmuş ayrılıq, aman. Sənin ayrılığın ağladır Səddam. Atan şərəfinə bir qala tikdi, dörd yanda qızıl gül çiçəklər əkdi. Səddama əbədi abidə tikdi. Deyir ki, Səddamın mənim üçün tərkdir. Səddam arzularda yaşayacaqdır. Şəhidlik adını daşıyacaqdır. Ələddin kişinin kövrək həyatı Səddamla yenidən başlayacaqdır.